Bir daha hoş gördük əziz tamaşaçılar. Səs TV-nin canlı yayımında Açıq Söhbət Analitik İnformasiya proqramıdır. Bugün biz kitablardan danışacağıq. Ümumiyyətlə, niyə kitab oxumuruq? Səbəb kitablardadır, yoxsa özümüzdə? Məhz bu məsələyə cavab tapmağa çalışacağıq. Bununla bağlı studiyamızın qonaqları var. Qonaqlarım Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvü Ceyhun Məmmədov və Qanun Nəşriyyatının direktoru Şahbaz Xudoğludur. Hər ikinizi xoş gördük. Xoş gördük. Ceyhun Hanım, sizdən başlayaq. Belə sual maraqlıdır ki, Azərbaycanda niyə kitab oxumurlar? Yəni daha doğrusu niyə az oxuyurlar? Səbəb nədir? Bundan başlayaq. Yəqin ki, Şahbaz müəllim bu prosesin içində olduğu kimi onun da fikirlərinə xas yanaşmaları var. Mən də öz fikrimi bildirmək istəyirəm öz müşahidələrimə əsasən. Mən hesab edirəm ki, əvvəlki illərlə müqayisədə son bir neçə ildə nisbətən bizim gənclərimiz oxumağa başlayıblar. Əvvəlki dövrlərdə bu daha az idi. Xüsusilə də yeni nəşrlər ki başladı. İndi qanun nəşriyyatı çoxlu kitablar nəşr edir. Mən izləyirəm digər bəzi demək bizim mətbələrimiz var. Müxtəlif dillərdən nəşriyyatlarımız var. Kitabları tərcümə edərək Azərbaycan oxucusuna təqdim edirlər. Gənclərdə mən görürəm müxtəlif kitabları oxuyurlar. Burada bir neçə məsələ var. Birinci, bu oxuma səviyyəsi kifayət qədər yüksək deyil. Yəni var, əvvəllə müqayisədə kitablar alınır. İndi mən hər 6 bazar günləri özümdə çalışıram, kitab evlərinə gedim, oranı gəzim, yeni kitablar alım və müxtəlif oradakı gənclərin bəli, oxuduğu kitablara baxım. Yəni əvvəllə müqayisədə bu məsələlər var, amma burada məsələ nədir? Dediniz, istənilən səviyyədə deyil, yəni bu istənilən səviyyədə olmamağının bəs əsas səbəbi nədir, kökündə nə dayanır? Burada mən hesab edirəm ki, kitab oxumaq həm də tərbiyyə məsələsidir. Yəni burada orta məktəblər, müəllimlər, eyni zamanda ali təhsil müəssisələri, valideynlər öz övladlarına bunu aşılamalıdırlar. Yəni mən hesab edirəm ki, hər bir şəxsiyyətin formalaşmasında bədii ədəbiyyat, onun oxuduğu kitablar çox ciddi rol oynayır. Yəni bu danılmaz bir məsələdir. Ona görə mən öz tələbələrimi də həmişə tövsiyə edirəm ki, mütləq bədii ədəbiyyat oxuyun, müxtəlif kitablar oxuyun. İndi əvvəlki dövrlərdə Azərbaycan dilində yeni kitablar da az idi, amma bu gün yeni kitablar kifayət qədər var və burada bir də vacib məsələlərdən biri hansı kitabların oxunmasıdır. Yəni elə kitablar var ki, indi fərdi inkişaf sahəsi müxtəlifdir. Bəli, fərdi inkişaf sahəsi indi məsələn Avropa ədəbiyyatıdır, Rus ədəbiyyatıdır, Türk ədəbiyyatıdır. Müəyyən kitablar var ki, onların oxunması. Biri də var, indi bizdə bəzi kitablar var, o kütləvi şəkildə oxunur. O məsələ də yəni özünü, rolunu oynar. Amma biz burada bu təbliğatı güclü şəkildə aparmalıyıq. Ümumiyyətlə, bizim cəmiyyətdə bugün mən hesab edirəm ki, biz maarifləndirmə işini daha da gücləndirməliyik. Təbliğat işini daha da gücləndirməliyik. Və gənclərə aşılamalıyıq ki, siz mütləq kitab oxumalısınız. Bir şəxsiyyət formalaşması üçün bu ailədə olmalıdır. Yəni, valideynlər özləri və məktəb eyni zamanda ali məktəb və bir də oxunulan kitabların keyfiyyətinə baxılmalıdır və bir də əlbəttə ki, valideynlər öz övladlarını təşviq etməlidir. İndi düz də əvvələ baxanda, məsələn, mən baxıram 5 manata, 6 manata, 7 manata və hesab edirəm ki, hər bir ailənin büdcəsində mümkün qədər kitabların alışına bir vəsait ayrılmalıdır və bu şərait yaradılmalıdır və indi bir də kitabxanalar, mən hesab edirəm, əvvəlki kimi işləmirlər. Əvvəl biz gedirdik kitabxanalardan kitabları götürüb oxuyurduq. Yəni biz kitabxana sahəsinə də diqqəti daha da artırmalıyıq. Bu gün kitabxanaya gedən yoxdur belə? Ümumiyyətlə yoxdur, amma mən hesab edirəm ki, biz təbliğatı aparsaq, bu təşviqat işlərini daha güclü şəkildə qursaq. İndi bilirsiniz ki, Milli Məclisdə də bu məsələ qaldırıldı. Yəni kitabların əlavə dəyər vergisindən azad olunması. Yəni bu kitab işi elədir ki, burada mən hesab edirəm, dövlətin dəstəyi olmalıdır, müəyyən mənada dastasiyada olmalıdır və kitabların qiyməti müəyyən mənada əlçatan olmalıdır ki, bu daha çox alına bilinsin. İndi bu Türkiyədə müxtəlif Rusiyada təcrübələr var, yəni kitabın kağız demək hansı keyfiyyətdə olması ilə bağlı olaraq qiymətlərdə dəyişik olur və biz də el eləməliyik ki, indi siz təsəvvür edin ki, bir ailənin evinə 300-500 manat vəsait daxil olur və o öz övladına kitab almaq üçün, ümumiyyətlə evində kitabxana formalaşdırmaq üçün
vəsait olmalıdır. Bir də kitabların qiyməti əlçatan olmalıdır. Ümumən, mən hesab edirəm, qiymətlər normaldır. Amma biz biraz da bu sahəyə dəstək göstərsək, daha yəni, yaxşı imkanlar yarana bilər. Qiymət məsələsinə toxunacaq. Elə Şahbaz müəllim, sizin də fikrinizi alım. Elə siz özünüz Qanun Nəşriyyat Evinin direktorusunuz. Niyə indiki cavanlar bədii ədəbiyyatı az oxuyur? Ümumiyyətlə, bu nə ilə əlaqədardır və vəziyyəti necə dəyişmək olar? Əslində baxsanız, mən bu bir məncə illüziyadır. Yəni, biz də deyirlər ki, indiki gəncliyi oxumur, amma əvvəlki gəncliyi deyək ki, 60-70-80-ci il nəsli daha yaxşı oxuyur. Məncə bu yanlışdır. İndiki gənclik daha samballı və daha vacib kitabları oxuya bilirlər və daha çox oxuyurlar. Sadəcə o vaxtı kitaba çatmaq daha asan idi. Nəinki indi, deyək ki, o vaxtın özündə Bakıda yalnız 200 kitab dükkanı var idi. Amma indi yeni-yeni bəziləri açılıbdır, ümumiyyətlə 5-6 kitab dükkanı var idi. Azərbaycanda hər 500 minə az qala, 500 minə bir kitab dükkanı düşür. Yəni bu, hansı ki Fransada 2 minə bir kitab dükkanı düşür. Yəni bu mənada indiki vəziyyətdə əgər gənclik kitab tapıb oxuyursa, hansı ki məsələn universitetlər var, çoxlu universitetlər, özəl universitetlər və ödənişlə də tələbələri oxudurlar, amma onların heç kitabxanası yoxdur. Mən dəfələrlə getmişəm, baxmışam maraq üçün. Kitabxanaları var, yoxdur. Yoxdur kitabxanalar. Bəs niyə belə maraq göstərmirlər, yəni bu kitabxana? Yəni istəmirlər ki, kitaba pul versinlər. Əlavə məvazib kimi. Hə, əlavə məvazib kimi yəni istəmirlər. Bir, ikinci kitabxana məsələsində də toxunuldu burada. Ümumiyyətlə, Bakıda 0-dan, ümumiyyətlə, Azərbaycanda 0-dan 7% kitabxana işlək vəziyyətdədir. Qalan heç bir kitabxana işləmir. Deyək ki, Bakının özündə gedin görün, Sabir adına kitabxana işləyir, işləmir yəni. Cəfər Cəbbarlı işləmir. Hamısı qapalıdır. Bircə dənə milli kitabxana işləyir. Orada, bilmirəm orada şəraiti necədir. Məsələn, deyək ki, milli kitabxana bizdən kitabı almır yəni. Milli kitabxana gedib İngiltərədən çıxan bir kitabı ala bilər, amma gəlib qanun nəşriyyatına pul verib kitabı almır. Niyə almır? Axı, dövlət büdcəsindən bunlara pul verilir ki, kitab alsın, düzmü? Səbəbi nədir bəs almamaqdır, yəni bildiriblərmi? Yəni, mən onu bilə bilmərəm səbəbi, mən də sual verdim sizin kimi, deyirəm ki, yox, yəni deyiblərmi ki, hər hansı? Mədəniyyət Nazirliyinin büdcəsinə kitab almaq üçün 600 min pul verilir, hər il büdcədən ayrılır, düzdür? Mən də deyirəm, bu 600 mindən, yəni sizin imkanınız yoxmu ki, 10 minlə hər hansı bir nəşriyyatdan kitab alarsınız, almırlar kitab. Niyə almırlar? Bəs bu 600 min hara gedir? Deməli, siz təsəvvür edin ki, 10 il ərzində Azərbaycanda 2500-3000-ə yaxın kitabxana bağlanıb. Biz hamımız rayonlardan gəlmişik. Orada kitabxanalarda əsasən kitab oxumuşuq, düzmü? Məktəbdə bizim məktəb vəsaitləri idi və qalan da deyək ki, bədii ədəbiyyat, ictimai, siyasi, sosial ədəbiyyat deyək ki, bunlar hamısı kitabxanalara gəlirdi və biz gedib oradan götürüb oxuyurduq. İndi o kitabxanalar yoxdur. O insanlar hardan kitab əldə eləsinlər? Yəni, heç zaman ümumiyyətlə kitaba həmişə büdcədə ən sonda vəsait saxlayıblar. Ən öndə yox, yəni bizdə. Amma qalan imkan olub ki, gedib kitabxanadan kitab götürüb oxusunlar. O imkanı əlimizdən alıblar. Biz deyirik ki, müasir gənclik kitab oxumur. Harada oxusun bu? Bunun çox minimal bir, deyək ki, stipendiyası var, təqaidi var. Və çox minimal və ən yaxşı oxuyanlar bilirsiniz ki, ən imkansız ailələrdəndir. O da yalnız ona imkanı çatır ki, gedib sadəcə yaşamağına pul çatdıra bilsin, da kitaba pul çatdıra bilmir. Yəni, demək istəyirəm ki, belə olan halda kitab niyə oxunmur? Yox, kitab niyə əl çatmazdır? Niyə, məsələn, deyək ki, bizdə bir anlığı qaydaq tarixə, tarixdə bizdə misionerlər olub, düzmü? Daha doğrusu, yəni bizim özümüzün milli burjuaziyamız olubdur, məsələn, deyək ki, Zeynal Abidin Tağıyev olub, bunlar pul qazanıblar və sonradan fikirləşiblər ki, bizim imkanlarımız var, niyə bu millət üçün teatr açmayaq, kitabxana açmayaq, xəstəxana açmayaq? Amma bizdə necədir? Məsələn, deyək ki, bir oliqarxın imkanları çoxalır, onda o məktəb açır, amma məktəbi açır, məktəbə daha çox ödəniş haqqı qoyur. Yəni, onu pulsuz eləmir. Xəstəxana açır, ona daha çox ödəniş haqqı. Yəni, bu millətin xeyrinə hansısa bir iş görmək istəmirlər. Bu çox yanlış təsəvvürdür. Məncə, insan birinci növbədə paylaşmağı bacarmalıdır. Yəni, mənim insanın böyüklüyü ondadır ki, o paylaşmağı bacarsın. Sən əgər bu millətdə, xalqda nə isə qazanırsansa, mütləq ona nə isə qaytarmalısan, verməlisən, gələcək naminə, millətin inkişafı naminə.
Yani bu mənada biz birinci növbədə düşünməliyik ki, biz hansı şəraiti yaradırıq bu gənclər için və gənclər bundan faydalana bilirlərmi? Oxumaq, ümumiyyətlə kitab oxumaq bir stimullaşmalıdır. Cəmiyyət oxuyan insanları tanıtmalıdır. Yəni televiziya baxırsınız ki, yəni televiziyalarda kitab haqqında çox nadir hallarda söhbət ola bilər. Əsasən kitab özünü diriltdi o zaman ki, sosial şəbəkələr işə başladı və biz sosial şəbəkələrdə kitablarla bağlı söhbət eləməyə başladı və gənclər o zaman çıxdılar. Küçələrdə biz yarmarkalar təşkil edirdik. Bəli, bəli. Facebookda, orada Instagramda elanlar verirdi. İnsanlar gəlirdi ora, kitab oxuyurdular. Yəni kitab oxumaq başa düşünməlidir ki, bu sərhədsiz bir güc verir insana. Onu tək yəni insana əgər o gəncliyi onu dərk edirsə, o mütləq gedib o kitabı oxuyacaq. Aydındır. Cəmam, siz Şahbaz müəllim dediklərinə razısınızmı? Və sizin yəni belə fikriniz varmı ki, yəni insanları kitaba qaytarmaq üçün bu amillər əsas rol oynamalıdır? Bu amillərin əlbəttə ki rolu var. İndi mən o məsələ ilə bağlı oxuyurlar, oxumurlar, o məsələyə fikrimi bildirdim. Amma burada məsələ nədir? Bəli, bu statistikada onu göstərir ki, yəni burada kitabın əl çatan olması aktualdır. Bəli. Yəni kitab necə əl çatan ola bilər? Bir, kitabxanalarda ola bilər. Əlbəttə ki, bütün universitetlərdə bu olmalıdır ki, tələbə gedib oradan. Universitet bizim tələbələrin ali təhsil olduğu yerdir və oraların hər birinin böyük kitabxanaları olmalıdır ki, necə dünya təcrübəsində var və tələbə gedib oradan istədiyi kitabı oxusun və eyni zamanda yəni biz kitabı hardan götürə bilərik? Bir kitabxanalardan götürə bilərik. Bəli. Yəni bu və onun üçün də çoxlu bizdə kitabxanalar olmalıdır. İndi bilirsiniz ki, Mədəniyyət Nazirliyində islahatlar gedir və mən inanıram ki, onlar bununla bağlı müxtəlif layihələr həyata keçirirlər və bunun müsbət nəticələri olacaq. Biz birinci kitabxanaların sayını artırmalıyıq. Və bir də burada məsələ belədir ki, mən hesab edirəm bütün hallarda bu kitab işi belədir ki, həm də bir fədakarlıq tələb edir. Bura həm də bir dotasiya olmalıdır. Və burada həm də bu əl çatanlığı təmin edən digər məsələlərdən biri də yəni kitablarla bağlıdır. Məsələn, siz indi elə kitablar var ki, Azərbaycanda bu nəşr olunur, elə kitablar var, xaricdən gətirilir, ya siz tutaq ki, hansısa materialı gətirirsiniz. Bu əlavə dəyər vergisi ilə bağlı o məsələyə biz ciddi şəkildə baxmalıyıq ki, bu kitaba çəkilən xərclər azalsın və buna tələbat daha da artsın. Və bir də mən yenə o məsələyə gəlirəm ki, bununla da yanaşı, məsələn, indi qeyd olundu, mən də xatırlayıram, bu müxtəlif parklarda bu cür tədbirlər həyata keçirilirdi. Aksiya, yəni, bəli, aksiyalar keçirilirdi və orada kitablar endirimli qiymətlə satılırdı və tələbələr də gedib orada alınırdı. Ümumiyyətlə, məsələn, kitab yarmarkaları mən hesab edirəm, çox geniş şəkildə və tez-tez təşkil olunmalıdır. Yəni, biz kitabın oxunması üçün təbliğat işi aparmalıyıq. Bəzən biz gəncləri günahlandırırıq, onları ittiham edirik, amma bəzən o sualı da biz özümüzə verməliyik ki, bax, bu gənclərin kitab oxuması üçün, daha fərqli olması üçün biz nələr etməliyik. Bax, bu məsələləri də biz ciddi şəkildə düşünmək və bir də ki, mütləq təbliğat işləri getməlidir. Mən biraz bundan əvvəl dedim, bilirsiniz, məsələn, dünyada bu sahədə çox ciddi irəliləyişlər var. Məsələn, siz təsəvvür edin ki, bu İranda da var, Türkiyədə də var, digər ölkələrdə də var. İstənilən kitab hansı ölkədə çapdan çıxır, bir müddət, qısa vaxtdan sonra artıq Türkiyədə də var, İranda da var və oxucu kitabları artıq maraq böyüdü. Maraq edir. Ona görə bu əl çatanlığı biz təmin etmək. Bir də mən yenə o fikir deyəm ki, biz daha çox demək, nominasiyalar keçirə bilərik, mükafatlar keçirə bilərik. Yəni həvəsləndirməliyik ki, və bir də burada əlbəttə ki, tərbiyə rolu və geniş təbliğat işləri qeyd etdiyimiz kimi. Yəni, məsələn, gənc bilməlidir ki, onun bir şəxs kimi formalaşmasında indi mən düşünürəm ki, mütləq onun oxuduğu kitablar, bədii ədəbiyyatlar çox böyük rol oynayır. Məsələn, indi biraz bundan əvvəl mən toxundum. Bugün dünyada, Türkiyədə də ən çox yayılan kitablardan biri fərdi inkişaf kitablarıdır. Hansı ki, bu insanın inkişafına böyük töhfə verir və bu istiqamətdə də, yəni gənclərin yetişdirilməsi ilə bağlı adımları biz atmalıyıq. Amma mən ona gəlirəm ki, bir də ki, mütləq bu nəşriyyat işinə dövlətin dəstəyi də mütləq olmalıdır ki, bu sahə elə bir sahədir. Bilirsiniz, indi
Mən düşünür, inanmıram ki, Azərbaycanda kitab biznesi nəşri elə yüksək gəlirli bir sahə olsun. Hı. Yəni, burada mütləq dəstək olmalıdır və bir də fədakarlıq olmalıdır. Şahbaz bəy, bəs kitabların qiyməti necə sizə görə əlçatandırmı? Yəni, çox adam baha olduğunu düşünür. Yəni, onların bir tərəfdən haqlıdırlar, bəlkə aldıqları aylıq məvacibə nisbətən, əlbəttə ki, bəlkə də kitab bahadır. Ümumiyyətlə, Azərbaycanda indi, biz də bu yaxınlarda İqtisadiyyat Komissiyası ilə bu kitab məsələsini müzakirə etdik və biz də çox böyük ümid bəsləyirik ki, kitabın üzərindən ədəbə götürüləcək. Ümumiyyətlə, kitab üzərində vergi yükü 2 qat, 3 qatdır. Baxın, məsələn, deyək ki, Gürcistanda olan kitabın üzərində heç hansı bir vergi yoxdur. Yalnız kitabın yox, kitab kağızının da üzərində vergi yoxdur. Üstəlik, kitab deməli, çap edən avadanlıqların da üstündə vergi yoxdur. Demək olar ki, kitabın üzərində belə sıfır. Ha? Və ona görə də Gürcistanda alıcılıq qabiliyyəti, ümumiyyətlə, oxu bizdən çox yüksəkdir. Baxın, deyək ki, biz orta tirajla Harry Potter'i buraxırıq 1000-1500. Amma Gürcistan balaca, bizdən 2 dəfə balaca, Gürcistan 50 min tirajla buraxır. Baxın, Gürcistanın kitab fondu var. Kitab fondu 7 Mən də Gürcistanda olmuşam, orada hər cavanın əlində belə küçədə, məsələn, rastlaşırsan, kitab var, yəni oxuyurlar. Bəli, deyək ki, Gürcistanda kitab fondu ümumiyyətlə 11 milyondur. Bizdə isə 5 milyondur, 6 milyona yaxınlaşır. Baxın, yəni ki, görün, həm kitab yığmağa baxımından onların bizdə mədəniyyəti daha görünür ki, yüksəkdir. Həm də ki, ümumiyyətlə, müasir dövrdə kitaba olan, deyək ki, münasibət tamamilə fərqlidir. Biz də onu gözləyirik ki, bizim kitaba münasibət dəyişsin, kitabın üzərindən vergi götürülsün. Özü də ki, söhbət kağız kitabdan gedir. Axı, bu kağız kitab hər yerdə, dünyada hər yerdə azalmaq üzrədir. Məsələn, Türkiyə gördü ki, kağız üzərində kağız kitabın yeri elektron kitaba məğlub olur tədricən və yavaş-yavaş kağız kitabı bütün vergilərdən azad etdi. Yəni, bizim kağız kitaba münasibətimiz dəyişməlidir. Bu birinci səviyyədə. Yəni, əgər görünsə ki, ümumiyyətlə, qanunvericilik baxımından kitaba münasibət fərqlidir. Bu münasibət, inanın ki, təhsildə də özünü göstərəcək. Deyək ki, təhsildə münasibət fərqli olmalıdır. Baxın, son 2-3 ilə qədər heç zaman təhsil nazirliyi özəl kitab nəşriyyatlardan kitab almayıbdır, öz kitabxanalarına görə. Niyə almayıbdır? Bax, bu dövlətin büdcəsi var sizdə. Siz kitab almalısınız da buna. Yəni, məktəb kitabxanaları yalnız prezidentin fərmanı ilə çıxan kitabları pulsuz şəkildə qəbul etməyə görə yaranmıyor, baxı. Məktəb kitabxanaları ona görədir ki, məktəbə nəşriyyatlardan yeni kitablar alınsın. Uşaqlar bilsin, deyək ki, bugün dünyada oxunan uşaq ədəbiyyatı hansıdır? Harry Potter'dir, Jackson'dir, nə bilim, çoxlu indi ədəbiyyatlar vardır. Bunlar da yoxsa necədir? Yəni, dünyada hər gün ağlımıza sığmayan şəkildə kitablar nəşr olunur. Uşaq doğulandan ta insanın ölümünə qədər bütün yaşlar üçün ayrılmış ədəbiyyatlar vardır. Biz onun yalnız bir qismini nəşr edə bilirik. Və bu bir qismi içində kifayət qədər yəni sağlam münasibət görmür. Əgər bu sağlam münasibət görünərsə, ədəbi azad olunarsa, deyək ki, kitab nəşr edənlərin sayı artacaq, nəşriyyatların sayı artacaq, normal şəkildə bir rəqabət yaranacaq. Sonra kitab oxuyanların sayı artacaq, kitabın qiyməti enəcək, ən azı 20-25% kitabın qiyməti enəcək aşağı. Baxın, indi ölkəyə gətirilən kitab özü hazır. Biz, məsələn, elə kitablar var ki, daha keyfiyyətli nəşr eləmək üçün biz onları Türkiyədə nəşr eləyirik. Gətirəndə 18% üstə gəlir, rüsum 15% gəlir, hardası bir 30% biz vergi veririk. Niyə axı? Birincisi bu, niyə maşın avadanlığı ölkədən, xaricdən gələndə ona avadanlıq, gələndə ona ədəbi tətbiq olunmur. Amma kitab burada, intellektual mülkiyyət kimi burada bu hazırlanır. Sadəcə bir hissə gedib orada çap olunub gəlir, amma o ədəbidən azad deyil. Niyə? Niyə görə? O da olmalıdır azad. Yəni, demək istəyirəm ki, bu müəyyən bir faktorlar var ki, bu faktorlar kitabın qiymətini yüksək edir. Onlar əgər götürülərsə, yəni qanunvericiliklə bu tənzimlənərsə, məncə kitabın qiyməti aşağı düşə bilər. Ceyhun müəllim, yəni bununla bağlı Milli Məclisdə hər hansı müzakirə çıxarıla bilərmi, qanun qəbul oluna bilərmi? Çünki həqiqətən də Şahbaz müəllim dediklərində həqiqət var ki, məhz ədəbiyyatın 2 qat, 3 qat yüksək olması nəinki kitabın dərc olunmasına imkan verir, alıcılıq qabiliyyətini də məhvə doğru sürüklüyür. Bir mənalı, yəni bu alıcılıq qabiliyyətinə çox ciddi şəkildə, əlbəttə ki, yəni indi qeyd olundu, 18% üzərinə gəlir, əlavə vergilər gəlir, bunlar hamısı gələndə böyük bir vəsait alınır.
Bu məsələ ilə bağlı biz keçən iclaslarda Milli Məclisdə bəzi Azərbaycan idxal olunan məhsulların vergidən azad olunması məsələsi müzakirə olunanda bizim həmkarlarımız bu məsələni qaldırdılar və bir neçə həmkarımız bu məsələyə toxundu ki, biz kitabların da ƏDV-dən azad olunmasına çalışmalıyıq. Və onunla bağlı bizim İqtisadiyyat Komitəsində görüş oldu. Həm sizlə, həm də Nigar xanımla yəni görüşüldü və orada müzakirələr aparıldı. Və Milli Məclisdə hazırda bununla bağlı müzakirələr gedir və bizim həmkarlarımız da bu məsələni zaman-zaman qaldırırlar və bizdə bir inan var ki, bu məsələyə yenidən nəzər salınacaq və ən çox vergidən azad olunması na ehtiyac olan sahələrdən biri elə məhz kitabdır və avtomatik olaraq qiymətlər düşəcək aşağı. İndi siz o sualı verdiniz. Mən hesab edirəm ki, Azərbaycanda kitabların çoxu normal qiymətədir. Alıcılıq qabiliyyətinə uyğun gəlir ümumi götürəndə. Amma indi biz təsəvvür edək ki, vergidən də azad olunandan sonra kitabların qiyməti biraz da düşəcək aşağı və kitablar daha əl çatan olacaq. Bununla bağlı bizim yəni həmkarlarımızın prinsipal mövqeyi var və rəhbərlik də bu məsələyə normal reaksiya verdi və işlər gedir. Yəqin ki, bu məsələ gələcəkdə geniş şəkildə müzakirə olunacaq və müvafiq qərarlar qəbul ediləcək. Şahbaz mənim uşaq ədəbiyyatına toxundu bayaq. Soruşmaq istəyirəm, yəni uşaqlarda kitaba marağı necə yaratmalıyıq? Uşaqların aşağı yaşlarından kitaba yox, məhz telefona, internetə meyilləndirilməsi nə dərəcədə doğrudur? Ceyman, sizə demək, uşaqların uşaq ədəbiyyatı ilə bağlı bilirsiniz, mən bir məsələni sizə deyim. Ümumiyyətlə, mən hesab edirəm ki, uşaq ədəbiyyatında biz çox axsayırıq. Yəni, çox gerideyik. İndi biz Rusiya ilə, Türkiyə ilə, digər ölkələrlə də müqayisə edəndə, yəni burada bizim uşaq kitabı, uşaqlara aid jurnallar, onların məsələn illüstriya ilə verilməsidir. Yəni, burada da bizim xeyli boşluqlarımız var. Düzdür, müəyyən nəşirlər var. Məsələn, indi biz qərbdə bu çox geniş istifadə olunandı. Məsələn, uşaqlar üçün Bibliya, misal üçün, asanlaşdırmaq üçün verirlər. Yəni, bu uşaq nəşriyyatı sahəsində də biz işimizi ədəbiyyatla bağlı gücləndirməli. İndi burada Bakıda biz onu da qeyd edək. İndi bilirsiniz ki, Bakı Kitab Mərkəzi açılıb, bir neçə kitabxanalar var, burada müəyyən işlər gedir. Amma bununla bağlı biz, mən hesab edirəm ki, bizim hələ görəcəyimiz işlər çoxdur. Yəni, ümumiyyətlə, bir ölkənin inkişafı, onun tərəqqisi, onun bir vabəsdə elmi ilə, savadı ilə bağlıdır. Və biz ona görə, əgər inkişaf etmək istəyiriksə, yəni, kiçik yaşlarından uşaqların tərbiyə olunması, onların, yəni, bu uşaqda bir gəncdə kitaba həvəs haradan yaranır? Yəni, onun uşaq vaxtından, kitabdan təmasından yaranır. Və ona görə də biz hələ kiçik yaşlarından uşaqların oxuması üçün, yazması üçün, onlara həvəsin yaranması üçün bu addımları çox ciddi şəkildə atmalıyıq. Və burada bir də o məsələ var ki, indi məsələn, elə kitablar var ki, o geniş şəkildə alınır. İndi tələb olunur, elə kitab var 2000, 3000, elə kitab var 1000. İhtiyac olduğu təqdirdə. Bəli, indi o müəyyən gəncliyin bir qismi konkret müəyyən kitabları alırlar. Və bu sahədə elə bir sahədir ki, burada biznes də var. İndi kitab nəşri ilə məşğul olan şəxs vergiləri verir, işçilərin maaşını verir, ehtiyacları ödür. Və mən düşünürəm ki, bir çox hallarda da çox az vəsait qoyulur kitabların üzərinə. Yəni, bu da o qiymətlərə ümumi baxandır. Məsələn, ümumiyyətlə, burada biz qeyd etdik, qabaq bukinistlər var idi. Məsələn, ikinci əl kitablar, bu məsələ var idi. Yəni, məsələn, müəyyən kitablar yeni alınıb, daha ucuz qiymətə biz o ayrı yerlərdən də ala bilirdik. Ona görə bu məsələləri də biz ciddi şəkildə düşünməliyik ki, məncə tənzimləməyə ehtiyacı var. Böyük tənzimləməyə ehtiyacı var. İndi bu da tənzimləmə də bu xüsusi bir diqqət tələb edən məsələdir. Yəni, bunu biz hər kitabı da oxumaq olmaz, hər kitabı da verir. Amma biz uşaq vaxtlarından o həvəsi, marağı yaratmaq üçün çox ciddi şəkildə çalışmalıyıq. Şahbaz müəllim, xaricdə naşirlər müəlliflə müqavilə bağlayır, onun kitabını nəşr edib satır. Bizdə isə müəllif həm yazır, həm də satış edir. Naşirlər yerli müəlliflərə qarşı bu işdə niyə maraqlı deyirlər? Siz, məsələn, Türkiyədə
kitabxana birliği var. Aha. Türkiye həmin kitabxana birliği Türkiye'de nəşr olunan bütün kitablardan 300-500 min ədəd özlərini götürürlər. Bizdə əvvəl belə bir sistem var idi, kitab palatası var idi. Bu kitab palatası istənilən bir çıxan yazısının kitabından götürüb və o kitabxanalara paylayırdı. Azər kitab var idi, kənd kitab var idi və s. Bu sistem dağılıb, çöküb yoxdur. İndi bizdə kitab kollektoru deyən bir qurum var. O da elə çökmüş vəziyyətdə işləyir. Yəni, çox imkanları çox aşağıdır, bir hərəkət edə bilmir. Yəni, məncə bu... Yəni, əgər yazısı bilsə ki, onun kitabına ehtiyac var və onda belə bir vəziyyət alınmaz ki, yazısı öz kitabını nəşr eləsin, nəşriyyat onun kitabını nəşr edər və biz onun kitabını satarıq. İndi biz tədricən o sistemə gəlirik. Deyək ki, Azərbaycanda mən çox yazısılarla müqavilə imzalamışam. Deyək ki, onların kitablarını nəşr edirəm və onlara da o satışdan müəyyən qonorar verirəm. Azdır. Minimaldır. Amma hər halda yazısı bilir ki, o artıq kitabının nəşri üçün pul ödəmir. Hı. O ki, qaldı, yəni, uşaq kitabı ilə bağlı da mən bir neçə məsələ demək istəyirəm. Yəni, biz uşaq işi, doğrudan da bu çox bu uzun bir məsələdir. Gərək bunu daim dönmədən müzakirə edəsən, danışasan bunun haqqında. Deyək ki, hər bir fransız qadınının evində uşaqların tərbiyəsinə dair çoxlu kitablar var. Fransız uşağını necə böyüdür adında biz bir kitab tərcümə eləmişik. Onu yazan əslində bir Amerikalı müəllifdir, Fransaya gəlir və uşağını Fransada tərbiyə edir və Fransada tərbiyə metodu ilə tanış olur və sonra bu kitabı təsirlənir və bu kitabı yazır. Hər bir qadının evində çoxlu uşaq tərbiyəsi ilə bağlı kitab var. İndi gedək bizim görək ki, bizim evdə qadınların oxuduğu uşaq tərbiyəsi ilə bağlı neçə kitab var? Yoxdur. Yəni, ümumiyyətlə heç kitab oxuyan var mı? Yoxdur. Yəni, uşaq ilk növbədə biz indi bir kitab buraxmışıq, anamın nağılları da. Deməli, il hər gecə bir nağıl və hər gecə bir oyun. Bax, belə bir kitab. Maraqlı bir kitab, deməli. İlk dəfə də belə bir kitab çıxır, çox belə əyləncəli, çox rəngli, gözəl. Amma indi siz təsəvvür edin ki, bundan nə qədər, bunu əsasən bu kitabı kim almalıdır? Valideynlər almalıdır, düzmü? Amma bundan biz aya bu 2-3 ədəd satılar, satılmaz yəni. Amma maraq yoxdur. Hə, maraq yoxdur. Çünki biz, yəni, valideynlər, biz sadəcə elə uşaq, bax, uşaq dünyaya gətirmək bu şey deyil, bu bir elmdir. Yəni, Azərbaycan insanı bunu dərk eləməlidir. Bax, indi baxırsan ki, hər yerdə məktəb var, amma cəhalət daha çoxdur, nəinki əvvəllər, yəni. Cəhalət çoxdur. Yəni, yalnız oxuyanların biz arasında elə bilir ki, hər şey yaxşıdır. Amma bir az kənara çəkil, bir az ged, baxırsan, görürsən ki, çox dəhşətli bir münasibət var. Uşaq təhsilinə neyinir, deyir, təhsili. Onsuz gedib ne edəcək? Elə qalsın evdə, nə bilim, evdə kömək eləsin. Yəni, biz bu münasibəti dəyişməliyik. Baxın, təhsil Mirzə Cəlil yaxşı göstərib də, yəni ki, elmi uşağa necə öyrədir də, göstərir eşşəyi, bu başıdır, bu ayağıdır, filan filan. Bu elm belədir, yəni. Bizdə təhsil bu şəkildə gərək öyrənilsin, ailələr buna çox ciddi yanaşmalıdır. Bəli. Ümumiyyətlə, Şahbaz mənim dedi, bu cəhalət zad məsələsindən cəhəm. Ümumiyyətlə, bu stereotiplər nədən qaynaqlanır? Niyə, məsələn, bu tip hallara qarşı bir ciddi mexanizm tədbirləri həyata keçirilmir? Yəni, bayaq qeyd etdi ki, yəni, valideynlərin də marağında deyil kitablar. Halbuki, yəni, biz keçmişdə də görmüşük ki, o vaxtlar övladlar layla nağıllarla, digər nağıllarının yastırılırdı, yəni onlara nəsiyyət verilirdi. Amma indi tamam başqadır. Sanki hamı telefonda, virtual aləmdədir. Bax, bu problemin köşündə nə dayanır? Yəni, bunu yoluna qoymaq üçün hansı yollar göstərir? Burada qeyd olundu, həqiqətən bu çox geniş bir mövzudur. Bilsiniz, bax, indi mən sizə bir məsələni deyim. Bəzən biz harasa gedirik, tutaq ki, bir kafe, bir ictimai yer. Uşaq ağlayanda valideyn birinci telefonu ona verir ki, uşağın başı telefonla qarşısın. Orada da əznəvi dillər var. Bəli, yəni var, orada belədir ki, bilirsiniz, biz ona gəlməliyik ki, ailə institut çox vacib institutdur. Yəni, indi Azərbaycanda boşanmalar artır. Ümumiyyətlə, bizim cəmiyyətdə bəzən maddiyyata meyil bir sıra hallarda daha özünü qabarıq şəkildə biruzə verir. Yəni, birinci, valideyn özü bilikli, savadlı, mariflənməli olmalıdır. Yəni, ailədə övladı kim tərbiyə edir? Ana daha çox tərbiyə edir və biz
deyək ki, əvvəlki dövrlərdə anaların böyük əsirəti öz övladlarına lay-lay deyirdi. Bəli. İndi neçə ana öz övladına lay-lay deyir? Hazır bir Veya Azərbaycanda bir müddət bundan əvvəl bizim valideynlərimizin çoxu övladlarına hekayələr oxuyurdular. Məlik Məmmədin nağıl olsun və ya digərləri müxtəlif axşam uşaq yatanda oxuyurlar. Yəni biz bu ənənələri yenidən bərpa etməliyik. Yenidən valideynlərə bu fikirləri təbliğ etməliyik ki, birinci özləri oxusunlar. Və bunun üçün də yenə də ona gəlirəm ki, valideyn özü zəngin dünya görüşü olmalıdır. Bu da haradandır? Bugünün gənci gələcəyin anasıdır, gələcəyin atasıdır, idarəçisidir, liderdir ola bilər. Ona görə birinci o özü özündə həvəs maraq olmalıdır. İndi bu ərəblərin bir məşhur sözü var, deyir, bir insan özündə olmayanı başqasına verə bilmir. Yəni, nədən söhbət gedir? Ana bilikli olmalıdır, onda savad maraq olmalıdır, ata da həmçinin ki, öz övladına bunu təbliğ etsin. Və bir də burada bir məqama biz yenə gəlirik ki, mən biraz bundan əvvəl qeyd etdim, təəssüf ki, biz bu reallığı bəzən unuduruq. Yəni, insan həm maddiyyatdan, həm də ruhaniyyatdan ibarətdir. Yəni, biz maddiyyatı təmin edirik, indi yemək yeyərək, su içə, ehtiyaclarını ödəyərək. Amma biz mənəvi qidanı da unutmamalıyıq və bu mənəvi qidanı da biz haradan alırıq, onu biz, demək, oxuyaraq, mütali edərik. Və burada o Türkiyədə məsələlər qeyd olundu. Bilirsiniz, burada mən hesab edirəm ki, indi dövlət də müəyyən addımlar atmalıdır. Məsələn, Türkiyədə bu işləri eyni zamanda demək, iş adamları, Türkiyənin milyoner, zəngin iş adamları, onlar fondlar yaradır, onlar kitabxanalar yaradırlar, universitetlər yaradırlar. Kültür dənəşləri deyilən bir. Bəli, bu təhsil məsələsi elədir ki, indi bizdə çox şey dövlət öz üzərinə götürüb, dövlətin dəstəyi olmalıdır, amma burada özəl sektorda bu prosesdə aktiv şəkildə iştirak etməlidir. İndi kitabların alınması ilə bağlı, demək ona oxunun marağının yaradılması ilə bağlı bu istiqamətdə də biz işimizi gücləndirmək. Ona görə burada yenə də o məsələyə qayırırıq ki, mütləq valideynlər və bu ənənələri biz bir də yenidən yaşatmalıyıq. İndi qeyd olundu, hər dəfə uşaq yatanda bir nağıl oxunanda bu onun yeni bir nağılla tanış olması deməkdir və dünya görüşünün zənginləşməsidir və bir də cəmiyyətləri uçuruma aparan cəhalətdir. İndi biz ötən əsrin əvvəllərində, məsələn, 1901-ci ildə Zeynalabdin Tağıyev Qızlar Məktəbinin yaradanda ona qarşı çox ciddi bir müqavimət var idi. Ümumiyyətlə, Azərbaycan cəmiyyətində bunun qızların oxuması ilə və s. məsələlərlə bağlı. Amma bir müddətdən sonra biz böyük bir tərəqqi yolunu keçdik. Amma bugün biz bəzən o mənfi halları, tendensiyaları müşahidə edirik. Amma biz onu bir daha üzərində durub, birinci, yəni gənc nəsil oxumalıdır, valideynin özünün maraq olmalıdır, həvəsi olmalıdır və övladına da bunu aşlamalıdır və burada nədən söhbət gedir? Əgər fikrimi yekunlaşdırıram, əgər övlad görürsə ki, valideyn ancaq televizora baxır, ancaq telefona baxır, övlad da ona baxacaq. Övlad tərbiyəni kimdən götürür? Valideynlə götürür. Yəni, valideyn az da olsa kitab almalıdır, evdə bir kiçik kitabxana yaratmalıdır kiçik kitabxana yaratmalıdır ki, övladda maraq olsun. Tamamilə doğrudur. Şahbaz mənim, kitab çap edəndə başlıca kriteriyalarınız nələr olur? Yəni, bu maraqlıdır bizlər üçün, mən də yəqin ki, izləyicilər üçün də. Yox, ümumiyyətlə bu, belə o qədər göründüyü qədər də asan deyil. Yəni, biz əslində məktəblilərdən tur təşkil edirik. Aha. Onlar gəlirlər, kitab hazırlama prosesi ilə tanış olurlar. Mən həmişə onların qabağında ilk belə çıxış edirəm ki, siz möcüzəli bir evə gəlməsiniz ki, o möcüzə baş verir burada. Yəni, burada kitab istehsal olunur. Yəni. Kağız kəsilir, kağız qatlanır. Hazırlanma prosedurları. Bizə, biz vaxtında o İskra qəzeti çıxan bir mətbəə var idi, ora aparırdılar uşaq vaxtı bizə. İndi, əslində, bizim cəmiyyətdə mən fikirləşirəm ki, əlbəttə, özünün inkişaf əsas bir yerdədir. Özünün inkişaf, motivasiya çox aşağıdır bizdə. Yəni, insanlar heç nə eləmək istəmirlər, çox insan. Sadəcə tənbəlliyi basır. Tənbəlliyi, ətalət. Onlar elə bilirlər ki, yəni ki,
Kitabı yanında koyur, elə bilir ki yatanda, yuxuya gedəndə mütləq bu kitab. Hətta çoxu görüntü yaradır. Necə transfer olacaq bunu? Məsələn, görürük də, əlində kitab saxlayır, amma telefonla oynayır. Yəni, bir növ görüntü xarakteri. Heç olmasa o görüntünün olması yaxşıdır, o da kimlərəsə bir motivasiya verir. Yəni, bax, bu sahədə biz çoxlu kitablar buraxırıq ki, insanlar öz güvənini artırsınlar, özlərinə güvən artsın. Yəni, onlar təkrar olunmaz varlıqlardır, onlar təkrar olunmaz insanlardır, onları heç nə əvəz edə bilməz. Onlar çox güclüdürlər, istədikləri bir nailiyyəti uğur əldə edə bilərlər. Əgər düzgün deməli, fokuslanma edə bilərlərsə, düzgün istiqamət götürə bilərlərsə. Deyək ki, onlar, biz bu barədə çox kitablar buraxırıq. Onlar bilməlidirlər ki, deyək ki, Steve Jobs sadəcə Steve Jobs olmayıb da, yəni gedib hə, dostu ilə qarajda oturubdur, nəminə belə olmayıb, yəni məktəbi atıb sonra belə uğur qalır, elə olmayıb, yəni. Hansı yani kitablar? Çox, çoxlu bax belə kitab. Biz indi deyək ki, müasir biznesin təşkili ilə bağlı, xüsusən bu onlayn, bu pandemiya dövrü ümumiyyətlə dünyanın istiqamətini dəyişdi də. Çox böyük dəyişikliklər baş verdi iqtisadiyyatda, insanların psixologiyasında, rəftarında və s. və ilaxır. Və bu dünyada biznesi necə təşkil eləmək, onunla bağlı xeyri kitablar nəşr eləmişik. Yəni, burada baxıram ki, bizim mən o sahədə çıxan bir kitabın Zapper belə bir gedir, bu ayaqqabı firmasıdır. Amazon aldı onu, əsasən onlayn satışla məşğuldur. Yəni, bunun sahibləri öz xatirələrini danışırlar və bəlli olur ki, bunlar hər gün hansı həcmdə kitab oxuyurlar. Yəni müasir biznesi qurmaq. Bu hələ belə deyil. Burada gələk mütləq böyük bir savadın olsun. Hə. Bill Gates, hələ belə Bill Gates deyil yəni. Bu hər, baxın, bunun deyək ki, hər dəqiqəsi neçə min dollardır. Bunu hesablayırlar da. Amma bu ilinin bir ayını yalnız kitab oxumaqla və il boyu bu kitabları yığır, saxlayır, ilinin bir ayını kitab oxumağa sərf edir. Yəni, hər bir insan bilməlidir ki, əslində kitab onların özünə qoyulan böyük investisiyadır. Bunu mütləq dərk eləməlidirlər və kitabdan faydalanmalıdırlar. Bu birinci məsələ. İkinci, cəmiyyətimizdə qadınlara daha çox rol vermək lazımdır. Onlar çox rol oynamalıdırlar. Baxın, universitet ali təhsili bitirənlər arasında 51% qadınlardır. Amma gəlin, dövlət təşkilatlarında işləyən qadınlar 11% təşkil edirlər. Bəs bu qalan qadınlar hara yoxa çıxdılar? Evdə qapandılar. Niyə? Onda niyə ali təhsil alırdılar? Bunlar cəmiyyətdə çıxmadılar, bunlar işləməlidirlər. Yəni, bunlar işlərlərsə, onda onların tərbiyə etdikləri uşaqlar da gələcək üçün yaxşı övlad ola bilərlər. Yoxsa evə qapansın, dünyada nə baş verir, heç nə bilməsin, yalnız mətbəxtdə yemək hazırlasın, onda bizim gələcəyimiz olmaya bilər. Hər bir qadın, kişinin, əgər biz, yəni hər yerdən gələn bir şeydə yarısıdırsa, onda cəmiyyətdə də onun rolu tanınmalıdır mütləq. Cəhəməm, bəlkə ədəbiyyata marağın azalması yeni ədəbi nəslin yetişməməsi oldu. Axı gənc yazarlar deyə-deyə baxırsan 40 yaş keçirlər, ortaqda bir əsər yoxdur. Bu da bir ciddi məsələdir. Mən istəyirəm bəyək ki, bu məsələyə qısa şəkildə toxunum, sonra bu məsələyə qayıdım. Bizdə yanlış bir belə yanaşma var. Bir insan bir universiteti bitirir və həmin bagajla, biraz loru dildə deyəcəm, həkim kimi, müəllim kimi fəaliyyət göstərməyə çalışır. Xaricdə belə deyil. Düzdür, bizim də bəzi insanlarımız var ki, bunu edirlər. Bütün uğur qazanmış insanlar hər gün kitab oxuyurlar. Çünki siz təsəvvür edin, bir həkim 20 il bundan əvvəl oxuyub, ondan sonra hər il nə qədər yeniliklər var, adi müəllimliklə bağlı və indi biznes idarəçiliyi ilə bağlı Azərbaycanda da çox kitablar tərcümə olunur. Ona görə istənilən, istər həkim olsun, müəllim olsun, dövlət